Növbəti sualımız short text-ə aid 3 sualdır. 18-ci sualdan başlayırıq. Choose the correct statement according to the text mətninə uyğun olaraq düzgün fikri seçin. Join us for summer barbecue on Saturday, August 10 and at Green Park. The event starts at 4 p.m. and ends at 8 p.m. Entry is free and food and drinks will be provided. Deməli, avqustun 10-unda Green Park'da Şənbə günü yay barbeküsü olacaq. Qoşulun deyir yəni bura. Başlayır saat günortadan sonra saat 4-də və axşam 8-də bitir. Giriş pulsuzdur. Yemək içmək də təmin olunacaq. The event is on Sunday, August 10th. Avqustun 10-u bazar günü deyil, şənbə günüdür. There is an entry fee for the barbecue. Yəni giriş pulludur, halbuki pulsuzdur. The barbecue ends at 6 p.m. Saat 6-da bitir, halbuki 8-də bitir. Guests need to bring their own food. Qonaqlar öz yeməklərini özlərinə gətirməlidir. Xeyr, təmin olunacaq. The barbecue starts at 4 p.m. Bəli, başlayır saat 4-də gün ortadan sonra. Doğru variantdır. Hi James, I'm glad you enjoyed the workshop on digital marketing. I have attached the slides we used during the session. Let me know if you need any additional resources. Best, Linda. Deməli, burada Linda James'e yazır ki, çox şadam ki, bizim rəqəmsal marketinglə bağlı seminarımıza qoşuldun. Mən deyir, bu sesiya ərzində istifadə etdiyimiz slaytları əlavə etmişəm. Əgər hər hansı bir əlavə resursa mənbəyə ehtiyac olarsa, mənə mütləq yaz deyir. Burada nə nəticə çıxarır? Linda didn't attend the workshop. Sanki orada iştirak eləmiyib, halbuki özü təşkil eləyib. James attended a workshop on digital marketing. Bəli, burada James rəqəmsal marketinglə bağlı seminara qoşulub. James is expected to provide additional resources. Sanki James-dən gözlənilir ki, əlavə resurslar təmin eləsin. Xeyr, onun üçün edə bilərlər. The slides from the workshop are not available. Yəni, seminardan istifadə olunan slaydlar əldə etmək mümkün deyil. Halbuki, mümkündür. Linda will be attending another workshop. Linda başqa bir seminarda iştirak edəcək. Belə bir məlumat da verilməyib. Why has the principal written this message? Direktor bu mesajı nə üçün yazıb? Dear parents, əziz valideynlər, we are excited to announce that our school will host a science fair on March 15. Volunteers are needed to help set up and judge the exhibits. Please contact us if you are available to assist. Sincerely, principal. Yəni, çox həyəcanlıyıq bu bildirmək üçün ki, biz məktəbimiz təşkil edəcək, yəni ev sahibliyi edəcək martın 15-də elm sərgisinə, fuarına. Və bura könüllü tələb olunur, istənilir. Könüllüyə ehtiyac var ki, həmin bu sərgini belə deyə, həm qurmağında, həm də belə deyə, qərar verməyinə kömək etsin. Zəhmət olmasa bizimlə əlaqə saxlayın. Əgər kömək etmək sizin üçün mümkündürsə, hörmətlə, direktor. Burada nə üçün yazıb sualı soruşulur. To inform about the new school policy, sanki yeni məktəbin siyasəti haqqında məlumat vermək üçündür, xeyr. To request volunteers for the science fair. Bəli, burada tələb olunur könüllü həmin elm sərgisinə. Burada istək budur. To announce a school closure. Məktəbin bağlanması barəsində məlumat vermək, xeyr. To thank parents for their support. Dəstəklər üçün valideynlərə kömək etmək hələ ki belə bir şey yoxdur. To schedule parent-teacher conferences, valideyn müəllim konferanslarını belə deyək, planlamaq, bu da doğru variant deyil.